Ben borcun içinde özürüm. Ödeyi de bilmiyorum. O vaxt da olmuşam. Amma buradan məsəl üçün açıq deyirəm. Heç bir polislərimiz də inciməsin. Buradan adamı vətəndaşı aldadırlar ki, sizi qabul şöbəsinə aparır. Avtomatik olaraq 9-cu bölməli. 9-cu bölməli. Bunu da mən açıq deyirəm. Burama 9-cu bölməli. Niyə cinayət törətmişəm? Cinayət törətməmişəm. Haqqımı tələb edirəm. Evim yanır. Bilmirəm ki, gətir mənə bir keçə bilər. Dövlət olaraq gəl baxıb köməkliyi eləsin evin bütün sinə bərpasına.